Balaca kardeşim əskərliyə getdi Əfqanistana. Hə, getdik yola saldıq 3 aydan sonra dedilər ki, bəs Sabir gəl. Mən də getdim qardaşımın yanına, gördüm gəlib, döyülür. Niyə bir ordun? Dedi orada ermənilərlə biz əskərlər biridir. Dedi ki, bəs sizin Azərbaycan torpaqlarını biz zəbt eləmişik. Anazı, bacızı girov götürəcəyik, belə hələ. Dedi ki, bəs mən onu götürmədim. Onda da milli ordu yaranırdı. Atam dedi ki, yox, qoymayacağım gedirsən, belə yarası, yaran var, nəyim var. Atamla biraz vaxt düşdü ki, yox, mal lazım deyil, mən gecim orduya. Belə azalırdı vaxtına qutara da. Bir gün gördü ki, atışmalar başlayıb. Bizdən elə bilsin ki, çox aralıdadır, ancaq səsləri gəlir. Dedi, Zəngilanın Şahifləsində atışma gedir. Dedilər ki, bəs Şahiflədə olan əskərlər hamısı tutublar. Getdiyi rayonda nə qədər qaldıq, bunun yanında uşaqlar, 15 uşaq idilər. 15 uşağın hamısı gəldi, bu gəlmədi. Getdim nə qədər meyitlərə baxdım, tapmadım. Oradan danışdılar ki, bu Faiq ilə danışıblar ki, bəs buradadır Sabir, dəyişə bilərik. Bunlar da bir dənə qız gətirmişdi, adı Jali idi. Azərbaycanlıya ərə getmişdi, 2-3 qızı varmış. Orada ermənilər onu qoymuyub ki, apar Azərbaycanlının uşağını bizim torpaqda yaşamasın, apar. Anası gecə ilə vermişdi, gətirib Gəncədən yola salanda tutmuşdular. 2 ay bu erməni nə tər saxladımsa bala, Allah haqqı. Uşaq kimi saxladım da onu. Bu qızları geyindirirdi, saçını darayırdı, bağlayırdı, belə ağlayırdı hamı. Bunların saçını daraya ağlayırdı, yazığım da gəlirdi. Hamı deyirdi, niyə vurmursan, niyə döymürsən? Dedim, yox, eləmirəm, eləyə bilmirəm. Bişirdim, özümüzlə otururdu, çörək yeyirdi. Sonra dedilər ki, Qubatlıda dəyişirlər. Gətdim buna paltar, yemək, zad yığdım, verdim. Dedilər ki, gətiriblər oraya. Deyiblər ki, gəl getdə, sən atan. Deyib, yox, bu yaşlar var burada, qovu gitsin. Telli adınlar. Onu gəlməmişdi, hələ oğuludur, o yaşlar vardı, yolladı, gəldi. O özü gəlmədi. Bilmirəm, ayın neçəsi idi, biz qaçqın gələndən birə sonra 24 dənə əsir gətirmişdilər 5 nömrəliyə. Yəni, orada bizim bir dənə kətçi, orada xəstəxanada işləyirdik. Dedi ki, burada əsir gətirilər Yerevandan. Deyilsin, Sabiri tanıyır. Dedi ki, xala, Yerevanda mən bir dənə oğlan tanıyıram. Dedim ki, də belə, dedi ki, adı Sabirdir. Zəngilandan düşmüşdü, onu kafandan gətirmişdilər. Oğlan da Yevlaqdanıdır. Həmin oğlan. Əlin zadını kəsmişdilər, qulağını kəsmişdilər, əlin kəsmişdilər. Dırnaqlarını dirə çıxartmışdı. Mənim anam öləndə də, can verəndə də, nə qədər şəkilin gətdim, qoydum, o can vermədi. Amma Sabirin şəkili var. Onun ürəyinin başına qoyandan sonra mənim anam canı çıxdı. Hər şey yerinə gələn şeydir. İnsan amma yox. İnsan yolluq gedir.